أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم قال محمد بن علي الباقر عليهما السلام لا يسلم أحد من الذنوب حتى يغزن لسانه إمام باقر عليه السلام نانده حديث هزت بورشي بير شخص جناحلاردان قرنا بلماز مجر او زمانا قدرش كي دلين قريا دلين هفزيليا. Mübarək Ramazan ayını bütün möminlərə təbrik edirəm. Allahumutal bu ayda ibadətin və itaatimizdə rəqsmət eləsin inşallah. Əzizlər, mübarək Ramazan ayında bizlər çalışırıq ki, Allah'a düzgün bəndəlik eləyək. İnsan istəsə düzgün bəndəlik eliyən cərəhdir ki, əvvəldə günahlardan özün qoruya, günahlardan çəkinə. İmam Məhəmməd bəqirəleyhissalam bizə yol yolaq göstərir. İstirsən ki, günahlardan qorunasan günahlardan uzaq gəzəsən, dilü qoru. Amandu gözətdə bu dilindən bir söz çıxmasın. O söz günah sayılar. Buyururlar ki, o zamana qədər ki, bir söz sənin dünya və və axirətə mənfət yol olmasa, o sözü danışma. Bizlər gün ərzində o qədər sözlər danışırıq, o sözlərdən qəlb qururuq. Yalan danışırıq, gıbət eləyirik, töhmət vururuq və bu cür sözlər Əgər günahları gəlib saylaşdırsaq, nə qədər ki günah vardı, dilin günahı bütün bədənin əzəsindən çoxludur. Ən aziyazan 90 günah, 150 günah, bəlkə də ondan artıq günah tək sə bu dilə yazılırlar. İnsan bu dilin qorusa, çoxlu yerlərdə e, demə oğurlar uğur qazanmalıdır və dində, ibadətdə, itaatdə yüksək səviyyədə məqamlara çatmalıdır yazırlar Həzrət Luqman düzdü peyğəmbər deyirdi amma Allahutaala-nın yanında o qədər məqamı yuxarı idi ki Allahutaala Həzrət Luqmanın adında bir surə nazil elir. Yazırlar Həzrət Luqman bir günüsü oğluna bürdü: "Oğlum, səndən istirəm ki oruç tutasan və nə mənə bir günün ərzində danışırsan, hamısının məktub yazasan." Yazandan sonra axşam iftarı aşmayacaqsan. Məcəbu ki, nə ilə danışıbsan, bir-biri hamısının mənə oxuyasan. Yazırlar, oruç tutdun, axşam istədik iftarına ça, Həzrətlə Luqman burdu, denən görüm bu günləri nələr danışıbsan. Başladın, falan kəsdən belə söz danışdın, falan kəsə belə dedin, falan yerdə falan sözü danışdın. Otmuşdum ev, evimdə, yerimdə bu sözü danışdım. Bir-biri dedi, dedi. Bir zaman oldu ki, baxdılar gördülər daha gün çıxır. Dedi bu günü də oruç tutmalısan. Bir şey yeməmişdi, az qarına bir də başladığı həmin günü oruç tutmağa. Həzrətin uqman burdu, bu günü də yazacaqsan. O gün iftar çağı yolda istədi. İftarın anca başladığı bu gün nəmənə danışmışdı? Yenə də o qədər dedi, dedi ta yetişdi gün çıxan vaxtına. O günü də oruç tutdi. 4-cü gün dedi ki, əgər istəyirəm mən bir şey yeyəm iftarcaxı gərəkdir ki bu günləri heçsət danışmayım. 4-cü gün səhərdən axşama heçsət danışmamadı. 1-2 cəlmə indi vacib olan sözləri danışdıq. Ondan da artıq heçsət danışmamadı. Elə ki axşam oldu iftarcaxı Həzretü Luqman burdu. Dənen görüm bu günlərinə danışıbsan. Başladı dedi. Dedi ki bu günləri 1-2 cəlmə danışmışam. Ondan artıq heçsət danışmamışam. Başladı iftarın yeməyə. Söyündü ki o günləri eləyə bildi iftarın açsa. Həzrət Luqman vurdu: "Oğlum, necə görürsən, indi söyənirsən? Buna görə ki, bu gün danışmayıbsan və ya az danışıbsan. Qiyamətdə də özürdir. o zırdı, o şəxslər ki, az danışıblar, onlar çoxlu söyənəcəklər. Amma o şəxslər ki, çox danışıblar dünyada və demək olarcı, dilləri ilə günah qazanıblar, onlar çox inciyəcəklər. Allah təvfik versin bu mübarək Ramazan ayında. Necə ki qarnımızı qoruya bilərik. Onlar ki, oruç tutanlar, onlarla danışımız yox. Möminlərdən də sözümüz. Nica Allahım təal buyurur. Ya ayyuhallazina amanu kutiba alaykumusiyam. Ay iman gətirənlər, sizə vacib eləmişəm oruc. O şəxslər üçün adların qoyubları Məslim, adların qoyublar insan. Allah onlardan şey yoxdur. Allah o şəxslərdən də ki, iman gətiriblər. Ay iman gətirənlər, sizə vacib eləmişəm oruc. Necə eləyə bilər o qarnımızı qoruyaq? Bu ayda çalışaq ki dilimizi də qoruyaq. Bu dilimizi qorusaq çoxlu işlərdə qabağa düşməli yox. Allahumuca tövfik versin inşallah. Bu ayda özünə yaxşı bəndə olaq və bu aydan öyrəcək bundan belə də öz yaşayışımızda Allah'a yaxşı bəndəlik eləyək. İnşallah bərəkət-ə səlavat be Muhammed və